من دايسان إيش كان ضاع وتا كي من دايسان فاسلين جاش وجاه يد من دايسان إيش كان ضاع وتا كي من دايسان فاسلين جاش وجاه Salam dostlar. Mənim naqşamını qollagan Baxt restoranının qurğucusu Məryəm xanımğa alaydı rəhmət etmən. Şundaqla Udarı mediyasığımı köpdən köp rəhmət etmən. Bugünkü möhitni tayarlab bəgən SEO qəhvəxanasığımı köpdən köp rəhmət.